İndi isə Aran Qarabağ bölgəsində olan xəbərləri LTV-dən Elmir Həsənov çatdıracaq. Elmir, salam. Salam, Bahadur. Elmir, Tərtərdə oğul valideynlərini qətl etdirib. Qətlin səbəbi məlumdur. Hər halda qətlin səbəbləri hələlik dəqiqləşdirilir, amma verilən məlumata görə valideynlərini qətlə yetirən şəxs ruhi xəstə olub, bununla bağlı hazırda araşdırma aparılır. Bu barədə daha ətraflı məlumatı isə buraxılışımızda təqdim edəcəm. Buyurun, xəbərləri təqdim edin. İndi isə Aran Qarabağ bölgəsindən hazırladığımız xəbərlərimizi təqdim edirəm. Ötən gecə yağan güclü yağış Yevlaxda fəsadlar törədib. Elektrik enerjisinin verilişində fasilələr yaranıb. Küçələrdə əmələ gələn gölməçələr piyadaların və avtomobillərin hərəkətində çətinliklər yaradıb. Yevlax şəhər ərazisində 30 metr uzunluğunda divar uçub. Hazırda yaranmış vəziyyətlə əlaqədar işçi qrupu yaradılıb, yollar sel sularından təmizlənir. Dördündən beşini keçən gecə aramsız yağışlar nəticəsində şəhər təsərrüfatına güclü ziyan dəymişdir. Hal-hazırda biz bu fasilələri aradan götürdük. Elektrik sistemində işi idarəsinin gücü sayəsində bunları aradan götürdük. Nasıxanlarımız fasiləsiz olaraq işləyir. Mingəçevir şəhərində də gecə saatlarından yağan leysan yağışları nəticəsində onlarla fərdi yaşayış evi palçıqlı suyun içərisində qalıb. Bu hal özünü şəhərin günəşli bağlar massivində daha qabarıq göstərib. Evlərin içərisini zirzəmləri palçıqlı su basıb. Ev quşları, tərəvəz məhsulları məhv olub. Nəqliyyatın hərəkətində çətinliklər yaranıb. Mingəçevirdə çətinliklərin aradan qaldırılması istiqamətində işlər həyata keçirilir. Ötən axşamdan səhərədək yağan leysan yağış nəticəsində yaranan sel suları Ağdaşda fəsadlar törədib. Bir sıra həyətyanı sahələri su basıb. Güclü yağan yağış küçə və prospektlərdə gölməçələr əmələ gətirib. Sel suları rayonda avtomobillərin və insanların hərəkətini iflic edib. Yağışın törətdiyi fəsadların aradan qaldırılması üçün Ağdaş rayon su kanal idarəsinin texnika və canlı qüvvəsi səfərbər olunub. Palçıqlar uşağı gətirə bilmir valideyn, mən keçə bilmirəm lazım olan yerimə. Uşaq nətər keçsin, var ki, nə görb uşaq? Bir təhəli daha buradan qıraqlardan keçib gedirik. Əvvəlcə 15 dəqiqə qalmış çıxırdım, indi amma 5 dəqiqə qalmış çıxmışdım evdən. Ötən axşamdan başlayaraq bugün səhərədək yağan və güclü küləklə müşahidə olunan leysan yağışları nəticəsində yaranan sel suları Göyçay şəhərində və kəndlərdə 15-ə yaxın evin zirzəmisinə dolub. Şəhərin şimalındakı Arvançay çayı daşıb. Şəhərin daxilindən keçən su arxları da daşaraq kənardakı evlərə, əkin sahələrinə ziyan vurub. Həyətləri lil qatı örtüb. Sel çoxlu sayda ev quşlarını məhv edib, mini avtomobillərinin içərisinə dolub. Sakinlərin geyim əşyaları, qida məhsulları suyun içində qalıb. Güclü külək səbəbindən bəzi yerlərdə ağaclar qırılaraq elektrik naqillərinin üzərinə düşüb. Rayonun 40-a yaxın kəndinə, eləcə də şəhərin bir çox hissəsinə gecə saatlarında enerjinin verilişi dayanıb. Hazırda fəsadların aradan qaldırılması istiqamətində iş aparılır. Axşamdan yağan yağışdır, gəlib binanın qabağını sel su basıb, toyuq düzədir, həyətlərdir, maşındır, zirzəmlərdir, hamısı suyun altında qalıb. Xahiş edir, kömək eləsinlər, bu beton kanal qazasın, cəmaata bir köməklik olsun. Evlərin hamısı suyun, evlər, zirzəmlər suyun içində qalıb. İndi isə bir qədər öncə anons etdiyimiz xəbərimizi təqdim edirəm. Tərtər rayonunda dəhşətli qətl hadisəsi baş verib. Rayonun Cəmilli kənd sakini 27 yaşlı Qurban Nəsibov, atası 1947-ci il təvəllüdlü Xanbaba Nəsibovu və anası 1958-ci il təvəllüdlü Nazlı Nəsibovanı qətlə yetirib. Qurban Nəsibovun atasını küt alətlə, anasını isə boğaraq öldürdüyü bildirilir. Qətlin hansı səbəbdən törədildiyi hələlik məlum deyil. Qurban Nəsibovun ruhi xəstə olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.
Xəbərlərimizi davam etdiririk. Sabirabad rayonunun 2291 nəfər əhalisinin yaşadığı Xəlifəli kəndinə 22 illik fasilədən sonra mavi yanacaq verilib. Bu münasibətlə keçirilən tədbirdə bildirilib ki, 459 abonenti olan Xəlifəli kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 54000 metr olan müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Mənzillərə 459 ədəd sayğac və eyni sayda da fərdi tənzimləyici quraşdırılıb. Sonda kəndə mavi yanacaq verilib və mənzillərə baxış keçirilib. Hörmətli tədbir iştirakçıları. Taxılçılıqla məşğul olan fermerlərin nəzərinə bu il toxumluq taxıl boldur, həm də ötənlə nisbətən ucuz. Ətraflı Ağdaş rayonundan hazırlanan sujetdə. Bu il taxılın bol olması toxumluq buğda və arpanın qiymətinə təsir göstərib. Ağdaş rayonunun Ərəb Ocağı kəndində toxumçuluqla məşğul olan fermerlər deyirlər ki, əgər ötən il 1 kilogram toxumluq taxılı 35-40 qəpiyə satırdılarsa, bu il həmin göstərici 30 qəpik civarındadır. Bu isə birbaşa sahələrdən yüksək məhsul götürmələri ilə bağlıdır. Mən 15 hektar sahədə buğda taniyə sordu, əkmişəm, 72 sahələrdə Qarabağ 22. Demək olar ki, orta hesabı götürəndə 35 sentiner, düzdür, biraz aşağı, biraz yuxarı verən sahib götürəndə 35 sentinerə qədər məhsul götürdük sahələrdən. Toxumçular deyirlər ki, fermerləri keyfiyyətli toxumla təmin etmək üçün kifayət qədər ehtiyatları var. İndi onların özləri də səpin prosesinə hazırlaşırlar. Toxumçuların əsas çətinliyi isə ambarların azlığı ilə bağlıdır. Onların sözlərinə görə, agrolizingin yerli filiallarında istədikləri vaxt gübrə tapa bilmədikləri üçün onu da ambarlarda saxlamaq məcburiyyətində olurlar. Bu da ambarlarda sıxlıq yaradır. Bizim ambar problemimiz olur, özə toxumçu kimi. Biz öz sərkət, bizim əlimizdə atıb toxumu səpbəsiyəndə, bizim lizing bizim öz ambarımız olsun. Pulun da kesilsə, biz lizingə gidib istədiyimiz vaxt gübrəni götürə bilək. Xatırladaq ki, Ağdaş rayonunun Ərəb Ocağı kəndində 6 özəl toxumçu fəaliyyət göstərir. Fermerlər istehsal etdikləri toxumu Ağdaşla yanaşı, Ucar, Göyçay və digər rayonlardan olan fermerlərə satırlar. Elmir Həsənov, Aqil Məhərrəmov, Vüqar Hacıyev, Ağdaş. Bugün Beynəlxalq Müəllimlər Günüdür. Bu münasibətlə Yevlax rayonunda keçirilən toplantıda çıxış edənlər müəllim peşəsinə verilən hörmət və məhəbbətdən söz açıblar. Tədbirin sonunda təhsilin inkişafındakı xidmətlərinə görə bir qrup müəllimə fəxri fərman və hədiyələr təqdim olunub. Ağdaş rayonunda da təhsil işçiləri peşə bayramlarını qeyd ediblər. Mərasimdə bildirilib ki, son illər rayonda məktəblərin maddi-texniki bazasının gücləndirilməsi, şagirdlərin birliyinin artırılması istiqamətində mühüm işlər görülüb. Təhsil sistemində əldə olunan nailiyyətlərdən danışılıb. Tədbirdə pedaqoji fəaliyyətlərində fərqlənən bir qrup müəllim fəxri fərmanla təltif edilib. Mərasim məktəblərin rəqs etməsi və şeir söyləmələri ilə başa çatıb. Müəllimlər günü münasibəti ilə Saatlı rayonunda da tədbir keçirilib. Bu il müəllimlərin zəhmətinin bəhrəsi olaraq rayon üzrə 204 nəfər tələbənin tələbə adı qazandığı, eyni zamanda qəbul imtahanlarında 23 nəfərin 500-dən, 5 nəfərin isə 600-dən çox bal topladıqları bildirilib. Bir müəllim tərəqqi medalı ilə təltif edildiyi diqqətə çatdırılıb. Ardınca şagirdlər müəllim peşəsinə aid şeirlər söyləyiblər. Sonda bir qrup müəllimə qiymətli hədiyyələr və mükafatlar təqdim edilib. Buraxılışımızı davam etdiririk. Bərdənin Ləmbaran kəndi qədim adət-ənənələrin saxlandığı yaşayış məntəqələrindən biridir. Burada içməli su da səhənglərlə daşınır. Ətraflı növbəti sujetdə. Bərdə rayonunun Ləmbaran kəndində içməli su hələ də bulaqlardan səhənglərlə daşınır. Su aparan qadınlar bu işin çətin olmadığını deyirlər. Onlar bir neçə nəsildən qalan bu qablarda su daşımaqla qədim adət-ənənəni yaşatdıqlarını bildirirlər. Keçmişdən qalan bir şeydir qədimdən bizə. Biz zamanı qoruyub saxlayırıq. Qavıdır, qaşığıdır, qazanıdır, mis şeyinə də bir sözlə. Nəysə bu bizim nəsildən nəsilə keçəndir. Kənd sakinlərinin qənaətincə həm də misdən hazırlanan səhənglərlə daşınan su daha içməli olur. O masir qablarda bilirsiniz, su gətirirlər, eləyirlər, onun dadı tamı gəlir, müəyyən
noksanlar ortalığa çıxır. Ümumiyyətlə, Bərdənin Lənbəran kəndində məişət işlərində misdən düzəldilən qablardan çox istifadə olunur. Lənbəran Bərdənin ən qədim kəndlərindən biridir. Rayon mərkəzindən 40 kilometr aralıda yerləşən Lənbəran, ərazisinə və əhalisinin sayına görə Bərdənin ən böyük kəndidir. Bu kənd müasirliyi ilə yanaşı, qədimliyi və keçmiş adət-ənənələrin qorunub saxlanılması ilə seçilir. Elnar İbrahimova, Daşqın Abdullayev, Zey İsmailov, Bərdə. Xalq artisti Mənsum İbrahimov 55 illik yubileyini Ağdamlılarla bircə qeyd edib. Onun doğum gününə Ağdam rayon ictimaiyyətinin nümayəndələri və sənət dostları toplaşıblar. Tanınmış xanəndə, xalq artisti, şöhrət ordenli Mənsum İbrahimovun 55 illik yubileyi Ağdamın Quzanlı qəsəbəsində qeyd edildi. Ağdam Olimpiya İdman kompleksində keçirilən tədbirdə çıxış edənlər Mənsum İbrahimovun musiqi mədəniyyətimizin inkişafındakı rolundan danışdılar. Bildirildi ki, xalq artisti yaratdığı obrazlarla, muğamın tədrisi və təbliği istiqamətində gördüyü işlərlə Azərbaycan musiqisinə böyük xidmət edib. Onun fəaliyyəti dövlətimiz tərəfindən daim yüksək qiymətləndirilir. Elə bunun nəticəsidir ki, sənətkar 1998-ci ildə əməkdar artist, 2005-ci ildə xalq artisti fəxri adlarına layiq görülüb. Mənsum müəllim şərəfli bir yol keçib, əsl xanəndə yol keçib. Xanəndə var... Deyirlər, xanəndənin yolu cığırı, amma Mənsum müəllim əsr xanəndə yolu qoyub. Cığır yox, yox. Yubilyar çıxış edərək tədbir iştirakçılarına minnətdarlığını bildirdi. Növbəti belə toplantıların işğal altındakı torpaqlarımızda keçirilməsini arzuladı. Öz yubileyinin Ağdamda keçirilməsinin səbəblərindən danışdı. Azərbaycanın böyük sənətkarları, xalq artistləri, əməkdar artistləri, və bu torpaqda doğulan sənətkarları mən dəvət elədim bura. Çünki bizim bu insanların burada mənəvi dəstəyə çox ehtiyacı var. Və biz bugün bunların yanındayıq. Hər birinə biz onların yanındayıq, dəstəyik. Yubiley tədbirində xalq artisti Arif Babayev, Aygün Bayramova, Nəzakət Teymurova, əməkdar artistlər Təyyar Bayramov, Cabir Abdullayev, Səbuhi İbayev, Sevinç Sariyeva, gənc xanəndə Elşad Aydınoğlu və gitar ifaçısı Rəmişin ifasında muğam, təsnif və xalq mahnıları səsləndirildi. Elnar İbrahimova, Daşqın Abdullayev, Zey İsmailov, Ağdam. Sonda bir idman xəbərimiz var. Belə ki, Yevlax Şahmat Məktəbinin yetirmələri Cəlan ay Bakıda təşkil olunacaq Azərbaycan çempionatına hazırlaşırlar. Möhtəbər turnirdə Yevlağın idman şərəfini ona yaxın iti zəkə sahibi qoruyacaq. Yevlaqdan olan şahmatçılar Azərbaycan çempionatında uğurlu çıxış etsələr, milli komandamızın əsas heyətinə cəlb olunacaqlar. Onlar beynəlxalq yarışlarda iştirak etmək hüququ qazanacaqlar. Region Xəbərin bugün buraxılışı üçün təqdim edəcəyimiz xəbərlərimiz bunlardan ibarət idi. Sonda il televiziyasatından 5 oktyabr Beynəlxalq Müəllimlər Günü münasibəti ilə bütün müəllimləri təbrik edir, gələcək fəaliyyətlərində uğurlar arzuluyuruq. Bahadur, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm, Elmir. Xatırladım ki, Aran Qarabağ bölgəsinin xəbərlərini LTV-dən Elmir Həsənov təqdim etdi.